Dekabr ayında orta aylıq temperaturun iqlim normasına yaxın olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən yeni sabah.az-a verilən məlumata görə, aylıq yağıntının miqdarı əsasən iqlim normasına yaxın. Bəzi ərazilərdə isə bir qədər soyuq olacağı ehtimalı var. Dekabr ayının əvvəllərində hava şəraitinin qeyri-sabit keçəcəyi, ara bir yağıntılı olacağı, dağlıq və dağətəyə qar yağacağı, havanın soyuq keçəcəyi, temperaturun iqlim normasından 1-3 dərəcə aşağı enəcəyi gözlənir. Bakıda və Absheron yarımadasında Havanın orta aylıq temperaturunun 5-8 dərəcə isti olacağı gözlənir ki, bu da iqlim normasına yaxındır. Gecələr havanın temperaturu 4-8 dərəcə, gündüzlər 8-11 dərəcə isti. Bəzi günlərdə 13 dərəcə isti olacağı gözlənir. Aylıq yağantının miqdarı iqlim normasına yaxın, bəzi yerlərdə isə bir qədər çox olacağı gözlənir. Naftova müxtar respublikasında havanın orta aylıq temperaturunun 0-3 dərəcə isti olacağı gözlənir ki, bu da iqlim normasının daxilindədir. Gecələr havanın temperaturu 3 dərəcə şaxtadan 2 dərəcəyəcək isti. Bəzi günlərdə 5-10 dərəcə şaxta, gündüzlər 5-10, bəzi günlərdə isə 13 dərəcə isti olacağı gözlənir. Aylıq yağıntının miqdarı iqlim normasına yaxın olacaq. Xankənd, Şəxxal, Xoca, Vənqobadlı, Zəngilan, Laçın, Kəlbəcər, Daşkəsən, Gədəbə və ərazilərində havanın orta aylıq temperaturunun 0-3 dərəcə isti ol olacağı gözlənir ki, bu da iqlim norması daxilindədir. Gecələr havanın temperaturu 2 dərəcə aşağıdan 3 dərəcəyə dəyişdi. Bəzi günlərdə 5-10 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 10-15 dərəcə şaxta. Gündüzlər 3-8 dərəcə istidir. Bəzi günlərdə 3 dərəcəyə də şaxta olacağı gözlənir. Aylıq yağıntının miqdarı iqlim normasına yaxın olacaq. Mərkəzi, Ara, Mingəçevə,liyevlah, Göyçay, Ağdaş, Şürdəmir, İmişli, Ağzəbədi, Beyləqan, Sabra, Batpilə, Səvsar, Artlı, Şirvan, Hacıqabuz, Salyan, Neftçəli rayonlarında havanın orta aylıq temperaturunun 5-7 dərəcə isti olacağı gözlənir. Bu da iqlim norması daxilindədir. Gecələr havanın temperaturu 3-8 dərəcə isti, bəzi günlərdə 0-3 dərəcə şaxta, gündüzlər 3-13 dərəcə isti olacağı gözlənir. Aylıq yağışın miqdarı iqlim normasına yaxın olacaq.